Mingəçevirdə 45 yaşlı qadın qətlə yetirilib. Hadisə şəhərin energetiki yaşayış masivində qeydə alınıb. Məlumata görə 21 yaşlı Rəşad Çırağov anası 45 yaşlı Natella Çırağovanı bıçaqlayıb. Qadın aldığı çoxsaylı bıçaq xəsarətlərindən hadisə yerində ölüb. Getdim ki, çığırtıdı, öldürübdü, nə bilim, elə dedilər ölüb. Yaxşı qonşu olmuşuq, mehriban gəlin olub. Bir oğlu var, bir qızı. Qızı instituta girib. İnüstü oxuyur. Oğlu da ki, heç nə, işləyib eləmirdi. Heç onların səsi küyü çıxdığını elə eşitməmişdi, Allah haqqı. Qadın süpürgə süpürür, yoldaşı da çıxıb gedib. Avqustun 20-sində saat 5 radələrində Mingəçevir şəhər ərazisində 1979-cu il təvəllüdlü Natella Çırağovanın öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 2003-cü il təvəllüdlü Rəşad Çırağovun şəxsi münasibətlər zəminində anası Natella Çırağovaya bıçaqla xəsarətlər yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Mingəçevir Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci, yəni qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Rəşad Çırağov iş üzrə şübhəli şəxs qismində tutulub.